Bəyənizlər, cəbr fənnindən sizlər üçün 2 sual təqdim etmək istəyirəm. 1-ci sualımız adi və onluq kəsrlərin nisbai, 2-ci sualımız tənlik sisteminə aiddir. Deməli, əgər verilmiş kəsrlərin sürətinə nəzər yetəsək, görərək ki, hər bir kəsrin sürəti nə qədər? 3-dür. Və məxrəzlərə nəzər yetirsək, görəcəyik. Hər bir məxrəzdəki böyük vuruq özündən əvvəlki vuruqdan 4 vahid böyük. Belə kəsrlərin cəmini tapmaq üçün bu qaydadan istifadə etmək daha səmərəlidir. Qayda nədir? Əvvəlcə kəsrlərin sayını tapırıq. Kəsrlərin sayını tapmaq üçün sonuncu vurğuqdan birinci vurğuq çıxarırıq. 71-dən çıxırıq. Görürük, yəni, 71 vurğuqlar arasındakı, arasındakı artım vahidi nə? Artım vahidi burdan görünür ki, hər bir vurğuq arasındakı artım vahidi 4-dür. Deməli 4-ə bölürük belə 68 böldür bərabərdir 17. Deməli, buradakı, yəni cəmdəki kəsrlərin sayı 17-yə yəni bərabərdir. Bundan sonra nə edirik? Bundan sonra bu kəsrlərin cəmini tapırıq. Kəsrlərin cəmini tapmaq üçün kəsrin sürətindəki ədədi kəsrlərin sayına vurub yazırıq kəsrin sürətində. Məxrəzdəki ən kiçik vuruğu isə həm böyük vuruğa yəni 71-də vuraraq yazırıq kəsrin məxrəcinə. Üçləri də ixtisar edirik və görürük ki, cavab 71-də 17 bərabərdir. Deməli, doğru cavab 71-də 17 -də olacaq. İkinci sualımız isə tənliklər sistemi mövzusuna aid sualdır. Bu sualın da asan qaydası var. Yəni x və y-i tapmadan bu sistemi həll etmək mümkündür. Deməli biz nə edirik? 1-ci və 2-ci bərabərliklərin sol və sağ tərəfin müxtəldir kvadratı. x² kvadrat, + 2xy + y² = 10. Bura da olar ki, x² - 2xy + y² = 3-ə. Yenidən alırıq bunları sistemə və tərəf-tərəfə toplayırıq. Tərəf-tərəfə toplasaq 2xy ilə -2xy-nəcəm 0 olar. Alaraq ki 2x kvadrat üstəgəlinsin 2y kvadrat bərabərdir 13 olar. Buradan 2-ni çıxarsaq mərkəzə xaricinə alarıq. Örtəzdə x kvadrat + y kvadrat bərabərdir 13-ə buradan hesablaruq ki x kvadrat + y kvadrat bərabərdir 13/2 x kvadrat +y kvadrat = 6.5-ə. Deməli, ikinci məsələnin cavabı da 6.5-ə bərabər olacaq.